Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Avroviziya təmsilçilərimizdən olan Aysel Adgözəlzadə sosial mediada paylaşım edib. Bir nöqtə az xəbər verir ki, ifaçı yeni fotolarını Instagram hesabında izləyiciləri ilə bölüşüb. Fotoda Aysel gözəlliyi ilə diqqət çəkib. Fotolara çox saylı tərif bəyəni yağdırıblar. Qeyd edək ki, Aysel xalq artisti Murad Adgözəlzadə ilə ailəlidir. Cütlüyün 3 evladı var. Thank you.